Salam kanalımın değerli izleyicileri, her vaxtınız xeyir olsun. Xoş gördüm hər birinizi yeni vlogumda. Çoxdandır sizlər üçün vlog paylaşmıram. Çoxunuz yazmışsınız ki, hardasınız, niyə paylaşmırsınız? Xanımlar, mən gəldim. Düşündüm ki, sizin üçün vlog hazırlayım. İnanırsınız, başım qarışıq olub bu aralar. Həm də ki, telefonu əlimə alıb video çəkmədimsə, həmin günü ümumiyyətlə insan video çəkmək istəmir. O ki, günə başladın telefonla video çəkməklə, həmin gün ancaq video çəkirsən. Gecədir, gecə başlamışam bu vloqa, saat 12-dir. Dırnaq etməyə başladım xanımlar. Bir əlimi belə bitirdim. Ötən vloqlarıma baxan xanımlar bilir ki, Temudan dırnaq aparatı, belə ləvazimatları sifariş vermişdim. Onlar gəldi. Çox da keyfiyyətli olmasa da iş görür, evdə öyrənmək üçün çox yaxşıdır. Düşünməyin ki, öyrənə bilməzsiniz. Artıq ikinci dəfədir ki, mən öz əlimi işləyirəm. Görün necə gözəl alınıb. Yəni ikinci dəfəyə görə həqiqətən mükəmməl alınıb, belə düşünürəm. Rənglərim az idi. Qırmızı və ağ rəng var idi. Buna görə rəngdən istifadə etmədən gel lak etdim. Yəni gelin öz rəngidir bu, rozvu rəngdə. Saat 3-də qutardım deyərdim, yəni gec qutardım. Belə səhər-səhərdir bir dənə kofe ilə günə başlayıram. Ən çox sevdiyim Qarnuvanın kofesidir xanımlar. Çox dadlıdır. Bu Jacobs aldıq axırıncı dəfə. Ancaq deyim ki, çox bəyənirəm, yalan demiş olaram. Sadəcə endirimdə idi, ona görə aldıq. Desəz ki, Qarnuva bahadır. Onların da endirimə düşən vaxtı olur. O vaxtı götürsəniz çox da baha olmayacaq. Belə gün ortaya yemək hazırlayıram. Yoldaşım deyir ki, neçə gündür artıq sup içmirik. Sup hazıram. Mən də düşündüm ki, belə mərci, bulgur, düyü qarışığı türk supu hazırlayım. Dadlı olur. Uşaqlar bunu bəyənir. Uşaqlar dedikdə qızım bəyənir. Oğlum isə bilirsiniz ki, çox yeməyi yemir. Ancaq standart yeməklər yeyir. Özünün xoşuna gəldiyi, bəyəndiyi yeməkləri. Belə soğanı qızardıram, içərisinə tomat pastası əlavə edirəm, onu da qızardıram. Üzərindən də yuduğum düyü, mərci və bulquru əlavə edirəm. 1-2 dəqiqə qaşıqla qarışdıraraq qızardıram və üzərinə su əlavə edib qoyuram bişməyə. Sonunda içərisinə nanə, zövqə görə duz onsuz da qatmalıyıq. İstiyor və yaxud da pul biber əlavə edə bilərsiniz. Və keçirəm. Çoxdan da sizlərlə bərabər qab yumurdum, qabları yumağa. Burada da sizə dırnağımı göstərirəm. Bu qab şamponu içində göstərməsəm olmur. İnsan özü nəyə isə bacaranda çox sevinir. Mən də tərəddüdlə almışdım. Ucuz idi deyənə almışdım. Dedim, bəlkə öyrənə bilərəm, öyrənə bilmərəm, bahalısını alaram aparatın. Axırda gəlib peşman olaram. Buna görə Temudan elə endirimə düşmüşdü. Ucuz sifariş etdim. Həqiqətən də keyfiyyəti də ucuzdur. Yəni, ucuz ətin şorbası. Çox da yaxşı deyil, ancaq öyrənə bilərsiniz. Belə, bu ağ mərmərdən məni inanırsınız artıq boğaza yığıb hər dəfə bir gündən bir inanırsınız gel xlor əlavə edirəm, sürtürəm hər tərəfi ki, bu yuduğum moyka deməli saralmasın. Qabı da qoyuram ki, xanımlar, hər dəfə soruşursunuz, qabı niyə qoyursunuz moykanın içərisinə. Bıçaq, çəngəl, qaşıq moykanı cızır, pis vəziyyətə qoyur. O, həmin yerlərdə saralır, heç xoşa gəlməyən görüntü olur. Məcbur qalıb bu qabı qoyuram. Desəz ki, o yapışan, necə deyim, silikon, moydadırların içi üçün olan əşya var. Ondan istifadə edin. Xanımlar, onu mən neçə yerlərdə axtardım. Neçə belə qab-qacaq satan, mətbəx üçün ləvazimatlar satan yerdə axtardım. Təəssüf ki, tapa bilmədim. Ona görə də ondan istifadə edə bilmirəm, olmadığı üçün istifadə edə bilmirəm. Hardan soruşmuşam, mənə deyilib ki, qutarıbdır və yaxud da yoxdur, ümumiyyətlə gəlmir, azalınır deyənə. Yenə də mağazalara getdiyim zaman soruşacağam, tapmaq ümidi ilə. Nəysə xanımlar, ev eşiyi təmizləyirəm, qabları yudum, yemək bişirdim günorta uşaqlar üçün. Ev eşiyi toz soranladım, tozunu aldım, indi isə keçmişəm silməyə, belə hər tərəfi silirəm. Xanımlar, mən hər gün demək olar ki, bu qranitlərin üzərini silirəm. Çünki qranitin üzərinə nə düşsə, cüzi bir toz düşsə belə bilinir, təəssüf ki, bilmirəm rəngindəndir və yaxud da ümumiyyətlə bütün qranitlər bu cürdümü. Mətbəx koridor qranitdir. Hər gün silirəm. Digər otaq isə aşağıda bilirsiniz qonaq otağı var. Adi poldur. Oranı heç günlərlə silməsəm heç nə bildirmir, tərtəmiz görünür. Sizə də bir
fikir olsun, əgər qranit etdirmək istəsəniz, nisbətən tünd rəngdə etdirin. Qara deməzdim, qarada da toz bilinir. Ancaq belə, necə deyim, seri kimi rənglər elətdirin ki, sonra məni kimi peşman olmayasınız. Görüntüsü gözəldir əslində bu rəngin, ancaq ki, bir şey düşən kimi bildirir və mən ancaq tozlanayıram, silirəm, süpürürəm. Nəysə xanımlar, işlərimi gördüm, keçdim saçımı fenləməyə. Saçımın rəngini görürsünüz, qızlar rəngi soruşursunuz. Ötən vloqlarımda rəngi sizlərlə bərabər qoymuşam. Girin, ötən vloqlarımı izləyin. Orada görəcəksiniz. Saçım çox, necə deyim, nəziklənib, tökülmür, ancaq çox nəzik, cansızlaşıb, yəni deyərdim. Onun üçün Faberlikdən maska və serumlar sifariş etmişəm. İnşallah gəlsin. Sizlərlə birlikdə tətbiq edəcəm. Görək sonuc necə olur. İnşallah yaxşı olar. O hamının bildiyi məşhur biber maskası. Ondan sifariş etmişəm və belə balaca flakonlarda qidalandırıcı serumlar sifariş etmişəm. Onlar gəlsin, görək axır necə olur. Heç nə, bu burada saçımı fenlədim. Saçım kiçik də olsa belə, sonra yığıb qoydum belə. Qızım da burada sifarişlərini verir. Biz isə gedirik yoldaşımla Neftçilərə. Gedək, xanımlar orada deyəcəm nə üçün getmişik. Açın. Yerden koysan beni 5'ten 6 lira ultra çubuk. Ben çubuk diyeceğim. Yerden koysa tamam. Bildiğimiz çubuk. Ona bakın lan böyle. Sen değilsen buna daya. Ana bak. Buna dayan. O daha çox bişinti üçündür. Ne də xonçalar əslində. Neftçilərə nə üçün gəldik xanımlar? Xonça axtarırdım. Yəni səbat axtarırdım kosmetika yığmaq üçün. Gəldik, baxdıq, göstərdim sizə də hansılara baxdıq. O dairəvi formada olanı aldıq. Digərləri mənə kiçik gəldi. Mənə kiçik gəldi deyəndə həqiqətən kiçik idilər, ancaq onlara bişinti düzmək olardı. Bir riyad bişinti düzmək olardı. Elə biraz həcmi böyüyünü, hündürünü götürdük ki, içərisinə kosmetikanı ürəyimiz istədiyi kimi yığa bilək. Bundan bir neçə gün öncə getdik Latosda baxdıq hazır səbətlərə. İçərisi heç xoşuma gəlmədi. Dedim ondan sonra özümüz alaq səbəti, özümüz yığaq ki, içərisində də bildiyimiz, istifadə etdiyimiz keyfiyyətli məhsullar yığaq. Girdik oradan Rossmanna, bəzi şeylər oradan götürdük, bəzi şeylər başqa kosmetika mağazasından götürdük. Nəysə işimizi bitirdik. İnşallah evə gələrəm. Evdə sizlər üçün kosmetika səbətinə yığacağam və vlogun sonuna əlavə edəcəm. Onu sizlərə göstərəcəm nə götürmüşük. Hal-hazırda Neftçilərdəyik. Neftçilərdə misafirdik. Hər dəfə bura gedəndə mütləq burada yemək yeyirik, çay içirik. Çünki gündəlik üçün həqiqətən yaxşı yerdir. Nəysə, buradan da dururuq, gedirik evə. İndi keçirəm kosmetikanı yığmağa. Birlikdə gəlin kosmetika səbətini yığaq. Xonçanı da göstərəcəm detaylı formada. İndi yığmağını da göstərəcəm. Sizlərlə birlikdə içərisini yığacağıq. İkinci məhsulları göstəreyim. Nə götürmüşük? Belə Maru derindən, deməli saç maskası, saç şampuanı, saç balizamı və belə tonerin götürdük. Bir də bunların hamısını deməli götürürük Rossmanndan. Bir də Rossmannın özünün istehsalı olan İsanlıdan misliyatı götürdük. Bunu deməli götürdük. 10 manata, səhv eləmirəmsə. Belə. İndi kosmetikaya keçək. Bunlar saç üçün lazım olanlar indi isə keçək kosmetikaya nə götürmüşük. Baxın belə. Golden Rose'dan şotka dəsti götürdüm. Bunlardan mən də istifadə etmişəm. Xoşuma gəldi. Bu məncə yaxşıdır. Bunu götürdüm. Sonra belə bir deməli dəst götürdük. Üz yuma fırçası, saç yığmaq üçün zakolka, pupka, yəni belə bir pupka dəst götürdük. Belə salfet götürdüm. Üz silmək, makyaj silmək üçün. Başqa nə var burada? Belə bir dezodorant götürdük. Bunlar yaxşıdırlar. Evaline-ın deməli bədən kremini, bədən üçün olan kremini götürdük. İçərisində retinol, niasinamid var. Bu da çox yaxşıdır. Deməli, Ogun, çoxsun oddan götürdük. Ogun, adı nə idi bunun? Prezagruska gedib məndə. Tonlarla kremini götürdük. 2 cür var idi. Bunun örtücülüyü daha yaxşı idi. Yəni test etdim. Onu götürdük. Yenə Ogun demək madasını götürdüm. Belə Ogun paletini götürdük. İçərisinə baxdım. Yəni bunun yox. Əlbəttə ki testerdən çox gözəldir. Bundan istifadə etməmişəm düzü. Ancaq çox bəyəndim. Maskını götürdük. Ogun qaş sabitləyicini götürdük.
Belə Dove sabunu götürdük. Bu daha gözəl görünüşü var deyənə bunu götürdük. İstəmədim əslində belə sabun götürmək. Sadəcə olaraq sabun olmazsa olmazdı. Ona görə sabun götürdük və korobkada olduğu üçün bunu götürdüm. Daha nələr var? Bu da eyni firmanın deməli highlighteri, daha doğrusu Rumyanasıdır. Bu highlighterdır. Belə sonra linerdir. Sonra burada da var. Eyni rəngdə götürdüm bunları. Başqa rənglər də var idi. Yenə deyirəm, gözəl görünməsi üçün eyni rəngdə götürdüm səbətimiz. Bu çox gözəldir xanımlar. Test etdim, çox gözəldir. Bağlayaq. Əslində açmaq istəmirdim, sadəcə göstərmək üçün açdım sizə. Yəni korobkasını açdım. Və belə Nargis pudranın ətrini götürdüm. Bunu çox bəyənirəm. Əminəm ki, çox qızlar bu ətri çox bəyənir. Ona görə bunu götürdük. Belə. İndi isə keçək xanımlar səbətin yığılmasına. Birlikdə bunları səbətə yerləşdirək. Hanımlar, baxın xonçanı açıram. Belə bir xonça götürdük. Üstü bağlı bilen xonça götürdük. Nəsə açıqlar ürəyimə yatmadı. Bacardığımız qədər böyüyün götürdük. Yəni içi genişini götürdük. O birislər dar idi. O qeyd etdiyim kimi o birislər nə üçün idi? Bişinti üçün idi. O isə bəyəndim. İndi isə bunu silim, təmizləyim. İstər-istəməz qalıb toz olubdu mağazada. Bunu yaxşı təmizləyək, için yığaq. Birinci yığıb baxacağım. Daha sonra kley götürmüşəm. Belə böyük məhsulları bir-birini kleyeləyəcəm ki, qopmasınlar, yəni dağılmasın. Düzdür, bunun içində dağılma ehtimalı yoxdur. Yenə də tərpənməsinlər deyənə böyük məhsulları bir-birinə yapışdıracağım. Belə bir, nə deyirlər buna, altdan tökmək üçün, nə deyirlər buna üzərində? Saman. Saman var. Yəni, dekor var, bilmirəm, bəsləməyəcəksə də ağımdan çıxıb götürmək, evdə olandı. Yenə baxacağım, yaxşı görünsə altından belə səpəcəm, daha sonra onları yığacağım. Və bunu da gətirdim, tapanca kleyi lazım olacaq bizə. Dəsmal gətirmişəm, bir tərəfində islatmışam ki, bunu yaxşıca təmizləyim. Keçim təmizləməyə, daha sonra hər birimiz, hamımız daha doğrusu bir yerdə yığaq, xonçanı görək necə alınır. İlk öncə yığaq, baxaq görək necə yığa bilirik. Yaxşı formada yığaq, o formada da yapışqanlayaq, qoyaq. Gəlin başlayaq. Görək bu əlavə necə görünür. Sadəcə kənarlarından bu çıxanda çox gözəl görünüş olur. Həm də rənglərin belə uyğunu götürmüşəm. Bacardığım qədər çəhrayı və bənövşəyi rənglər almışam. Bunu da içine əlavə edirəm. Hər tərəfdən belə çıxsın, kənarlarından əsasda. Gözəl görüntü olsun. Kəsənə köməklə. Deməli qızlar, beni böyük olduğu üçün bunu arxadan qoyacağım belə. Biraz yığıb baxdıq, gördük heç şey yerləşmir. Qərara gəldi ki, belə çətinə formada yığaq. Çünki burada hamam üçün olan şampuan, balizən bunlar da var. Hamısını bir səbətə yerləşdirməyə çalışacağım. Deməli, buradan yəni. Yaxşıdır da, gəncə. Arqası baxın görünür. Daha sonra kızım daha yaxşı düzmüşdü. İndi ona görə onu çağırmışam, gəlsin düzsün. Bunu da qoyduruq. Bu niyə oynayır? Sonra bu burada yoxsa? Onları qoy. O tərəfdən qoy istəyirsən. Bu yana olur. Böylə yerləşdirək, çiləri daha sonra üzərinə qoyacağıq. Bu da boşluqlarına doldur. Tamam, yüzden koyalım. Çok oldu. Belə bir şey oldu. Belə oldu xanımlar, yığdıq. Düşünürəm ki, yapışdırmağa ehtiyac yoxdur, çünki həqiqətən sıx-sıx yığmışıq. Mümkün deyil ki, tərpənsin. O da bağlanmır, görürsünüz ki, belə qalacaq. Əslində belə qalmağa daha gözəldir, görünüş olaraq. Baxın. Belə bir şey oldu. Bu tərəfdən göstərirəm necə göründüyünü. Yığdıq, sonunda belə bir şey alınır xanımlar. Məncə çox gözəl görünür. Allah hər kəsə xeyir iş qismətləsin evində, işində. Hər zaman belə bundan da gözəl xonçalar hazırlayaq. Hələ nişana var. Nişana kimi inşallah bəlkə ola bilsin. Düzdür, mən elə sevmirəm bantikli. Buraları alıb bənövşəyərək də bantik vurmaq olar bunların üzərinə. Yenə də baxarıq.
Bayaqdan da səhv qoymuşuq. Onu indi fikir verirəm ki, belə yığıb üzü bu tərəfə qoymuşuq. İndi düzəltdik.